Deməli, belə Moskva şəhərində yaşayan daimi tamaşaçılarımızdan Əliyar bəyin qızı Gülpəri balanın 1 yaşı tamam olur. Təbrik edirik. Çəkər bal qızım, günüm ayım uduzum. Şeirin şəkər bal qızım, günüm ayım uduzum. Tez böyü bizimlə, tez böyü bizimlə. Oyna qızım, danış qızım, gül qızım. Oyna qızım, danış qızım. Gülparim, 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 tanrıdan pay gülparim.